Davet Oldur. Azerbaycan şampiyonu, dünya şampiyonu, 26 yaşlı, boyu 1.79, Wolf Legabli, Arion İdman grubunu getirmesi, Vagif Behlul Zade. Vagif Behlul Zade. Ve onun rakibi Fighter Legabli, İki kat Azerbaycan şampiyonu, peşekarlar arasında ikinci dövüşünü geçirir, Sumqayıt İdman Klubunun getirmesi, Raul Mehmetov Sumqayıt. Sumqayıt tamaşaçılarından ses gelmedi. Alkışlanır. Raul Mehmetov, Fighter Legabli. Beynəlxalq dərəcəli hakim Fəxrəddin Quliyev 7-ci döyüşün iştirakçılarını ringə dəvət etdi. Beləliklə, Arion klubunun daha bir getirməsi Vagif Behlulzadə 67 kilogram çəki dərəcəsində reyting döyüşünə çıxıblar. Qeyd edim ki, nümayəndəsidir və qeyd edim ki, Gəncəli şəhərinin 3 idmançısı bu yarışlarda iştirak edirdi. Onlardan Mahid Əsəd ve indi isə növbə Raul Məmmədovundur. Maraqlıdır ki, bu idmançı da peşəkar hündə hələlik yalnız ikinci döyüşünü keçirir. İdmançıları bir-birindən ayırt eləmək üçün onların geyimlərinə diqqət yetirmək lazımdır. Vagif Behlulzadənin geyimində Raul Məmmədovun geyimində isə yaşıl təhər yazılar və bütün bunlara görə idmançıları bir-birindən asanlıqla ayırırlar və indi hakim hesabı açır. Knockdown. Ve 67 kilogram çeki dərəcəsində çox maraqlı bir məqamı müşahidə etdik. Bir ölçülən Vagif Behlulzadə çətin vəziyyətə düşür və bununla belə o bildirir ki, mübarizəni davam etdirməyə qadirdir. Əlbəttə bu birinci raundda Raul Məmmədovun çox böyük Raul Məmmədov qadığına olmuş zərbə vurmuşdu. İndi isə o yenə də Beckler zərbəsi. Beckler zərbəsi o qədər də mükəmməl alınmadı. Bununla belə hər halda açıq-açıq görünür ki, Raul Məmmədov təşəbbüsə yələnmək dedi. Raul sonuncu Azərbaycan çempionatının bürünc mükafatçısıdır bu çəkidə. Bu çəkidə bürünc mükafatçısıdır. Yəni yığma komandanın tərkibində dəvət olundu həmin üçüncü yeri tutduğuna görə, amma ona belə bir məşqçilər korpusu belə bir şans verməmişdi. Zərdan qurandı yeri yıxılmamalısın. Bu hakim Betler bir qədər əvvəl
Zərbələri mükəmməl girmir. Yəni Raulun fırlanaraq ayaq zərbəsi də effektlidir. Yəni bu Raulun ringdə özün yəni necə hazır olmasından, ringdə necə psixoloji hazırlığından asılı olur bu zərbələrdən istifadə eləmək. İkinci raund başlanır və yenə də Raul çox istifadə edir bununla. Hiss olunur ki, birinci raunddakı onun qazandığı müvəffəqiyyətlər onu bir qədər də imamla döyüşməyə ruhlandırır. Üslubunda davam edir və yenə də eyni mənzərədə hər iki idmançının azarkeşləri çoxdur. Bəzən hətta belə bir təsəvvür yaranır ki, az qala onlar elə idmançıların əvəzinə ringə çıxıb döyüşəcəklər. Bu tamaşaçı dəstəyi idmançıya çox böyük rol oynayır. Bəli, kömək göstərir. Yəni, dəvət eləmişik. Yəni, onlar çılğıncasına yanaşırlar. Gördüyümüz kimi, Vaqif anca çığırırlar, vur. Yaxşı, ehtiyatlanır. Nədənsə ehtiyatlanır. Yəni, güclərini düz bölmədilər, ehtiyatlanır. Yəni, bu bayaqlarla çıxıq edilərini işlətmələrdir. Anlaşmaq, nəyi... Nə vaxt durmaq, hansı hərəkəti... Hansı fəndi, nə vaxt tətbiq eləmək, məqamı tutmaq lazımdır. Deməli, ülkədən, belə bir mən peşəkar filmə baxmışam. Peşəkar idmançıdır, yaşdan öz köşəsinə tərəf, oturacağına tərəf ki, həmin o yorğunluğun o dərhal cavan rəqibindən 5-10 saniyədə o yorğunluğu tez otursun. Yəni öz hər saniyəni qiymətləndirir. Ustalıq, o ustalıqdır, bəli. Yəni bu bir düzü filmdir, amma ki bu idmançılara bir dərsdir ki, yəni hər gücüzdən normal istifadə edə bilir. Raul da, Vaqif də yəni bunlara daha çox önəm verməlidirlər. Bu da illərlə gələn təcrübədir, yəni deməklə olmur. Mübarizənin məzmununda bu elə bir